Demek çok güzel gelirdiniz Seher Hanım. Bəli. Hiçbir şey öz özüne olmur ki, bizim səhvlerimizden biri hayatta. Elbette. Sonra derin biz mücize gözlüyürük. Hemşe. Biz gözlüyürük ki, hansısa bir güvve gelip kənardan bizim hayatımızı xoşbəxt edəcək. Ay, sağ ol. Bir şey yok. Yoxdur, yoxdur. Biz özümüz öz hayatımızı qururuq. Ve öyle insanlar da var ya, çok da öyle insanlar. Təəssüf ki, çok da. Var. Elə o cür baxan insanlar. Bəli, bəli, bəli. Biz özümüz öz hayatımızı qururuq. Biz istəyirik sevgi olsun etrafımızda. Bu necə olur? Möcüzə nəticəsində. Xeyr, əzizim. Bu o vaxt olur ki, sən qarşındakı insana dəyər verirsən. O da başlayır səni sevməyə. O da başlayır sənə dəyər verməyə. Ramiz Röşən necə deyir? Bir gün yuxudan durub özünü uşaq görəsən, görəsən hamı evdədir, ölənləri sağ görəsən, pəncərədən içəriyə dola-dola gün işığı, içəridə boş-boşuna yanan bir çıraq görəsən. Bəzən biz qarşımızdakı insana fərqi yoxdur, ailədə, dostda, həmkarlar, insanlar fərqi yoxdur. Biz ona dəyərsiz bir çıraq olduğunu aşılayırıq. Bu böyük səhvdir. Ona deyir ki, sən boş-boşuna yanırsan. Burada məhəbbət qalmaz axı. Bəli. Bunun əksi olmalıdır. Sən çıraqsan və boş-boşuna yanmırsan, sən faydalısan, sən dəyərlisən. Bunu et. Ondan sonra gör necə gülüstana çevriləcək sənin ətrafın. Əgər istəyirsinizsə xoşbəxt olasınız, pozitiv əhvala köçlənəsiniz. Passiv fəaliyyətdən aktiv fəaliyyətə keçin. Passiv fəaliyyət nədir? Kinoya baxıram, filmə baxıram. Aktiv fəaliyyət nədir? Dostlarla təmasda oluram. Bu idman eləyirəm. Buna deyirəm aktiv fəaliyyət. Hərəkət edirəm. Hərəkət eləyirəm. Orada pozitivlik yaranır. Bayaq Fuad müəllim bir gözəl söz dedi sevmək barədə. Bir məqam var. Siz rast gəlmişsiniz uşaqları sevməyən adama. Mən rast gəlmişəm. Nə danışırsınız? Hə, uşaqları sevmir. Maraqlıdır. Xoşu gəlmir uşaqlardan. Səs-küy salırlar, çıxsınlar, getsinlər o bir otaqda oynasınlar. Belə adamlar təkcə uşaqlara qarşı deyil, bunların nifrəti. Egodur, ego. Ümumiyyətlə insanlara qarşıdır. İki cür insan tipi var. İnsanları sevən, ümumiyyətlə insanları sevən. Bir də insanları sevməyən egoist. Egoist, bəli. Bəli, özünü sevir. Özünü təkcə. Sevir, bəli. İnsan... Əzizim, insanları sevməyən adamı hansı işin başına qoysun, o insanlara qarşı nifrət aşılayacaq. O insanlar xoşbəxt ola bilməz. Xoşbəxt deyil, əlbəttə özü xoşbəxt deyil, təbii ki. Elə adam özü xoşbəxt ola bilməz, şübhəsiz. Doğrudur. Şiir istəyirsiniz? Yox, mən sadəcə olaraq sözünüzü kəsməyə ehtiyat edirəm ki, özünüz bitirəsiniz. Sonra yaxşı mənada sizin qılıncınıza tuş gəlməyin. Çox sağ olun.